Nazirlər Kabinetinin qərarı ilə COVID-19 pandemiyasının yayılmasının qarşısının alınması məqsədi ilə 15 oktyabr 2020-ci il tarixdən etibarən Quba rayonunun bəzi kəndlərinə giriş çıxışın dayandırılması ilə bağlı qərar qəbul edilib. Qərar əsasən Quba şəhərinə, eləcə də rayonun Zərdabi qəsəbəsinə və Rustov kəndinə operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla nəqliyyat vasitələrinin giriş çıxışı məhdudlaşdırılıb. Hazırda həm Quba şəhəri, həm Zərdabi qəsəbəsi, həm də Rustov kəndində giriş çıxış istisna olmaqla digər sahələrdə məhdudiyyət yoxdur. Pandemiya qaydalarına riayət etmək şərti ilə kafe, restoran, ticarət mərkəzləri və digər yaşa obyektləri fəaliyyətlərini davam etdirir. Burada heç bir sahibkarlıq subyektinin, ictimai yaşa obyektinin fəaliyyətinin dayandırılmasından söhbət gedmir. Yalnız qeyd etmək lazımdır ki, bütün bunlar hamısı atılan addımlar, həyata keçirilən tədbirlərin əsas məqsədi insanlarımızın xüsusi karantin rejiminin qaydalarına əməl etməsi və rayon ərazisində bu qlobal infeksiyanın, pandemiyanın daha da yayılmasının qarşısını almaqdır. Rayon ərazisində yolxucu xəstəliyin profilaktikası məqsədi ilə kütləvi dezinfeksiya işləri də davam etdirilir. Həmçinin sosial məsafəni gözləməyən, tibbi maskadan istifadə etməyən şəxslərlə söhbət aparılır və bu tədbirlərin vətəndaşların sağlamlığı üçün həyata keçirildiyi onların diqqətinə çatdırılır.